Salam sizə, tamaşaçılar, Ailə Həkim Veriliş efirdədir. Bugün Ailə Həkim Verilişində aktual ən vacib mövzulardan biri danışılacaq. Düzdür, mövzu geniş olaraq müzakirə olunmasa da çox vacibdir. Çünki söhbət uşaqlarda ürək xəstəliklərlə gedəcək. Uşaqlarda anadan gəlmə ürək qüsurları başda olmaqla, qazanılmış qüsurlar da bura aiddir. Uşaqlarda nə ürək xəstəliyi, nə ürək problemi varsa, bugün valideynlər bizə sual ünvanlaya biləcəklər. Uşaq deyəndə təbii 18 yaşa qədər biz nəzərə tuturuq, tibb elmində belədir. 18 yaşa qədər olan bizim uşaqların, yeniyetmələrin ürək problemləri ilə bağlı buyurun, əziz valideynlər, yaxınları zəng edin. Ekranda mövzunu görürsünüz. Ekrana, efirə zəng etmək üçün daha doğrusu 012-510-8671 nömrəsi istifadə olunacaq. Nömrəni görürsünüz axırı hazırda 012-510-8671. Mənim özümə psixoterapiya ehtiyacı olan nevrozlu pasiyentlərlə bağlı 070-270-4648 nömrəsi ilə verilişdən sonra əlaqə saxlaya biləcəksiniz. Veriliş vaxtı ərzində bizim ekspertimizin çalışdığı ürək kardiologiya və ürək cərrahiyyəsi, yəni kardiyocərrahiyyə sahəsində nümunəvi olan mərkəzi klinikanın mütəxəssisi ilə ünsiyyət qurmaq üçün mərkəzi klinikanın telefon nömrələrini görəcəksiniz. Birbaşa həmin nömrələrlə bizim bugünkü ekspertimizin qəbul yeri, saatı, bütün digər şərtləri önə bilərsiniz. Nömrələrə diqqətli olun, mərkəzi klinikanın nömrələri olacaq. Və doğrudan nümunəvi ürək mərkəzi var mərkəzi klinikada və ona görə ki, o nümunəvi mərkəz iki tərəfi var, təchizat və yaxşı mütəxəssislər. Qonağımız belə mütəxəssislərdəndir, doktorumuz Türkiyədə uzmanlıq təhsil alıbdır, digər ölkələrdə təhsil təcrübəsini artırıbdır. Uşaq kardiologudur, invaziv uşaq kardiologu, yəni damar daxili əməliyyatlar icra edə bilən uşaq kardiologu doktor Vəli Behbudov qonağımızdır. Vəli doktor, xoş gəlmişsiniz. Xoş gəldik. Artıq mən yalnız üçüncü dəfədir verişimdə iştirak edirsiniz, mən maraqlı mövzulardır sizin mövzular, ona görə də dəvət eləməkdə fayda görürəm tez-tez. Nədən başlamaq istəyirəm? Ümumiyyətlə, dedim ki, nümunəvidir mərkəz klinika kardiologiyada. Bəlkə bunu vurgulayım ki, buradan bütün o kardiologlarımıza, Kamran doktor, Firdevs doktor başda olmaqla salamı yollayıram. Vurgulayım ki, Azərbaycanda ilk müasir kardiologiya təmsilçisi də mərkəz klinikadır. Bəli, həqiqətən elədir. Bunu da vurgulayacağım ki, bütün o digər özəl klinikalarda başda duran ürək cərrahları və kardiologların bir çoxu mərkəz klinikanın doğanağından keçir. Heç kim bunu inkar edə bilməz. Böyük bir məktəbdir. Ona görə xoş gəlmişsiniz. Ona görə ki, bir məktəbdən gəlmişsiniz. Siz həqiqətən də azıbənin kardiologi məktəbidir. Nədən başlamaq istəyirəm? Bu, deyirlər, İsveçrədən uşaq cərrahları gələcək. Eləm, bilgi çalışacaqsınız onlarla. Bundan başlayacaq. Bu barədə elan verək, buyurun. Bizim mərkəz klinikanın daxilində anadan gəlmə ürək qüsurları mərkəzi yaratdıq. Bu mərkəz fəaliyyətə başladığından İsveçrənin Cenevrə şəhərinin mütəxəssisləri, professorları dəvət etmişik. Bunlar ikinci dəfə də artıq Azərbaycana gəlirlər. Bizim bir dəfə gəlib getmirlər, gedib doğru gedib gəlirlər. Bəli, bizim onlarla bir əməkdaşlığımız var. Ayın 14-18 arasında qəbullar və əməliyyatlar planlanıb. Bu gələn mütəxəssislər oranın uşaq ürək cərrahiyyəsinin rəhbəri, uşaq kardiologiyasının rəhbəri. Cenevrə klinikası. Cenevrə Universitetinin klinikası, bəli. Universitet xəstəxanasıdır. Burada onlar bir komanda şəklində gəlirlər. Bütün komandası ilə bərabər gəlirlər doktorlar. Və belə bir layihəni başlatmışıq. İnşallah ki, uğurlu gedir. Daha böyük işlər görəcəyimizi ümid edirik. Demə eləyəm ki, İsveçrənin kardiocərrahları Bakıya mərkəzi klinikaya gəlib 14-ü, 15-i, 16-ı, 17-i, 18-i daxil. Hətta bazar gündə çalışacaqlar, bunu xüsus vurgulayım, bazar gündə əməliyyatlar olacaq. Demək olam ki, bu bizim kardiocərrahiyyəmizin və kardiologiyamızın qəbul olunmasıdır dünyada. Bu fikir səsləndirmə olarmı? Təbii ki. Cenevrədən gələn kardiocərrahlar haradasa 2-4 dərəcəli bir səviyyəli bir ölkəyə gedərmiş kimi baxmırlar yəqin ki, də? Təbii. Onların bir İsveçrəli cərrahlar elə bir ölkəyə getsinlər ümumiyyətlə. Onların bəlli bir standartları var, bəlli bir tələbləri var təbii ki, gəlib işləmək üçün. Mərkəzi klinika olaraq təchizat və dediyiniz kimi digər şərtlər çox önəmlidir. Komanda da şərtdir. Komanda çox önəmlidir. Onların burada gəlib çalışması üçün bir şərtləri oldu əslində başdan, haqlısınız. Və çox gözəl bir əməkdaşlığımız davam edir. Daha böyük işlər, daha böyük uğurlar aratmaq istəyirik. Və buna da nail oluruq kimi düşüncəmiz var. Baxı, belə bir məsələ var. Mən inancıma görə, bu barədə mən də biraz danışmışam, damar daxili əməliyyatlar bir mərkəz klinikada başlayıb, baxı, ürək damardan girib. Biz mərkəz klinikanı bunu vaxtı ilə, 7-8 il əvvəl bunu təbliğ edəndə, o vaxtı dövrlərdə, onda maraqlıdır. Hələtə bizim təbliğatımızdan 3 il sonra, məsələn, Rusiya telekanalını, mərkəzi Rusiya telekanalını görmüşdüm ki, İzraildə belə əməliyyatların icra olmasına bir mövcə kimi baxırdılar. Rusiya telekanalı bunu təbliğ edirdi. Ondan 2-3 il əvvəl biz Azərbaycanı bunu təbliğ edirdik. Yəni, doğrudan İsveçrəli cərrahların elə bir əməliyyatı var ki, biz onu hələ icra eləmirik ki, onlar gəlsin, icra eləsin, yoxsa necə?
Təcrübə mübadiləsi var mı? Təbii ki, təbii mübadilə var. Azərbaycan kardiologiyası və kardiocərrahiyyəsi yetərli qədər inkişaf edib, amma bəzi qüsurlar var ki, onların korreksiyası dünyada çox az mərkəzdə edilir. Bir İsveçlə zirvəsi qalıb. Bir İsveçlə zirvəsində ehtiyac gördük kimi bir şeyimiz oldu, bəli. Çünki məsələn, çox ağır bizim həkimlər kardiyoqların birinin ötkəsində çıxmışdı sizdən. Cleveland-də kim gedib gəlir, təcrübə artıran cərrahlarımız, kardiyoqlarımız var, eləmi? Təbii. Bir İsveçlə zirvəsi qalmışdı. Bir oranı da fəth etmək istədik. Siz de sələt çağırırsınız, altdan-altdan təcrübən boyla saparırsınız, eləmi? Öyrənirsiniz. Tibdə təcrübə bitməz, tibdə öyrənmə də bitməz. Bir doktor həmişə hər zaman öyrənmə istəyi olmalıdır. Bizim, biz buradan onlara təklif etdiyimiz, onlara necə deyim, qarşısında qoyduğumuz xəstələr çox ağır qüsurlardır. Hətta içərisində Azərbaycanda ilk dəfə ediləcək əməliyyatlar var. Bunlar, necə deyim, işi böyütmək lazımdır. Elə bir əməliyyat qalmasın ki, bizim kardiyocərrahlar, uşaq cərrahları, uşaq kardiyologları bunu icra edə bilməsin. Belə məntiq budur. Vacibdir, mən bunu bir də vurayım da sonra sizə olan suallarını keçəcəm. Tamaşaçılarımıza bir daha xatırladım ki, qonağımız Vəli Bey budur. Vəli doktorumuz Türkiyədən uzman uşaq kardiyologudur, uşaq invaziv kardiyologudur, yəni damar daxili əməliyyatlar icra edən mütəxəssimizdir deyə ona uşaqlarda anadan gəlmə ürək qüsurları, qazalmış qüsurlar, ürək digər xəstəliklərlə bağlı ritm pozunluğuna qədər suallar verə bilərlər təbii, çünki uşaq kardiyologiyasından geniş anlamda söhbət gedir və qonağımız Vəli Behbudov və suallar olacaq. Bir də vurgulayım və keçək suallara. Artıq deyəsən zəng var, eləmi? Zəng qoşulana qədər qısa vaxtımızda 14-ü, 15-i, 16-sı, 17-si, 18-i. Bu 4-5 gün ərzində. Bazar günü daxil olmaqla Cenevra Universitetinin ürək cərrahiyyəsi, uşaq kardiyologiyası şöbələrinin həkim briqadası uşaqlarda anadan gəlmə ürək qüsurları müayinə və diagnostikası həyata keçirəcək. Bir də müalicə. Həm açıq, həm qapalı ürək əməliyyatları ki, Vəli Behbudov bu əməliyyatlarda iştirakçıdır, həm pasiyentlərlə birgə təqdimatçıdır pasiyentlərə, həm mütəxəssislərə və bu barədə məlumatınız olsun. Deməli, bir mərkəzi klinikanın bu uşaq istiqamətli şöbəsində anadan gəlmə ürək qüsurları mərkəzi var hətta. Elə mi, Vəli müəllim? Bəli, biz... Sizin rəhbəriyyətiniz mərkəzdir mi? Biz, bəli, məsuluq. Bu mərkəzin yaradılmasına bir ehtiyac da yarandı xəstəxana rəhbərliyi. Belə bir ehtiyac yarandı. Onun üzərində belə bir mərkəz qurmuşuq, anadan gəlmə ürək qüsurları mərkəzi. Yəni, doktorumuz həmin mərkəzin məsul şəxsidir, yəni o mərkəzin işinə rəhbəri eləyən mütəxəssisdir. Doktor Vəli Behbudova ilk pasiyent sualını alaq. Olar mı? Buyurun. Uşaq kardiyologumuzun efirdə olma fürsətindən istəyirik valideynlərimiz, tamaşaçılarımız istifadə edin və mərkəz klinikaya 105-492-92 nömrələri ilə zəng edin. Hər hansı anlamdasa mərkəz klinika mənim üçün də doğma bir mərkəzdir. Vaxtla çalışdığım üçün, uzaq illər əvvəl. Eşidək, alo buyurun. Alo. Alo. Bəli, buyurun. Salam. Aleyküm, salam. Doktorunuzu da salamlayıram. Bəli, bəli. Doktora bir sualım var da. Mənim uşağımın 11 yaşı var. Bəli. Uşağımda ürəkdə ürək ritmi pozulub. Yəni, deyirlər, bu reumatizma ilə də əlaqəli ola bilər, amma dodağın qırağında qaralmalar olur. Əsəbləşəndə əsasən olur olar. Bəli. Bir də yatarkən və yaxud biraz qaçanda, biraz tez hərəkət edəndə onda uşağın ürək döyüntüləri daha da çoxalır. Bu çox dediyinizin təxmini bir sayı var mı, xanım? Bəli. Təxmini bir sayı var mı? Təxmini. Neçə döyülür də ürək? Ürək neçə döyünür? 190, 120, yoxsa 140, 150? Yəni, həkimə aparmışdım bir dəfə, yəni təzəlikdə, təzə bir, qısa bir müddətdə həkimə aparmışdım. Həkim qayıtdı ki, yox, ürək döyüntü çox aşağı olur. Yəni, uşağın yaşına görə döyüntüsü azdır. Neçə dediniz? Rəqəm var mı əlimizdə? Yəni, aşağı dediyimiz 60-70 demə, yoxsa daha aşağıdır mı? Yox, 60 idi. Səhv eləmirəmsə 61 dedi. 61 dedi. Yaxşı, sizə 24 saatlik bir cihaz taxıldı mı? Heç belə bir tövsiyə eləyən oldu mu doktorlarınızdan? 24 saatlik Holter cihazı taxıldı mı sizə? Yox, yox, taxılmadı. Elə bir cihaz taxılmadı. Revmatizmin olduğu şübhəsardandı. Revmatizma açı 500 idi. Exo olundu mu kardiografiya?
Yox, kardiogram olundu, ha. Yalnız kardiogram olundu. Yalnız kardiogram. Sualınız var mı başka? Yox. Efir vasitəsilə dinləyin, görə müayinədə nə yarım çıxlıqlar var və nə eləmək olar. Çox sağ olun sualınıza görə. Standartları təqdim edin. Necə müayinə olunmalı belə uşaqlar? Revmatik xəstəliklər, bunu bir neçə dəfə demişik əslində, bizdə hiperdiagnostika edilən bir xəstəlikdir. Ekokardiografiyasız əvvəllər olub, diagnoz qoyublar, amma biraz doğru deyil. Kardiogramada da görsənən bəzi şeylər var, peri uzaması dediyimiz kimi, amma ürəyin özünə baxılmalıdır, ürəyin içində, iç qişasında, endokardında bir qapaq pozunluğu varmı, başqa bir təsir altına düşməsi varmı, zədələnməsi varmı, təbii ki, olarsa ritm pozunluğu da, revmatizm də ola biləcək şeylərdir, amma diagnostikada tamamlanma yoxdur, belə deyək. Ritm pozunluğu olan uşaqlarda bir neçə müayinə metodlarımız var, bunun başlanğıcı kardiogramadır, buna uşağa 24 saat holter, ritm monitorizasiyası dediyimiz şeyi edilməsini tövsiyə edərəm. 24 saat ərzində ürəyin pik etdiyi ürək döyüntüləri və minimum ürək döyüntüləri və hər hansı bir patologiya varmı, yoxmu onu aşkarlamaq. Aşkarlayarıqsa, başqa bir uşaqlarda istifadə etdiyimiz başqa bir metod daha var. Əgər bir ritm problemi ortaya çıxarsa və bunu vuruluş olaraq ürəkdə başqa bir patologiya yoxsa, ezofagial EPS dediyimiz burundan girməklə bir ritm dəyərləndirməyimiz mümkündür. Diagnostikada tamamlanma yoxdur. Onun üçün ən azı bir holter ritm monitorizasiyası ilə və ekokardiografi ilə başlamaq lazımdır deyə düşünürəm. Mən o sual düz verdim ki, eko-olunmalıdır, elə mi ekokardiografi? Bəli, təbii ki. Ürəyin vəziyyətini, şəklini görək də, yəni nə baş verir? Bu, keçmişdə küysüz revmatizmə diagnozu qoyulmurdu. Revmatizmə dediyimiz kəsin revmatik qızdırma diagnozunu küysüz olmurdu. Küy olmasın da deməkdir. Daha öncə olmayan bir qapaqda qaçırmanın və yaxud gecikmiş dövrdə darlığın olması. Yəni, eko olmayan dövrlərdə belə küyə görə qarar verilir. Küy qarın turbulent axınının ifadəsidir. Küy buğlaqlı axınında durulur. Qarın turbulentliyi eləyir. Onun nəticəsində yaranan küyü eşidərkən doktor diğer əlamətlər görülür. Sülələr kapodiyeftikada o vaxt, bəli. Daha çox mitral qaçırmazlığa aid olan küy, spesifik küy eşidilir, sistolik küy. Amma əgər müasir dövrdə bunun bir ekokardiografiya edilməsi ritm problemi yaşayırsa, şikayət olaraq belə yaşayırsa, bunun holter ritm monitorizasiyası edilməsi mütləqdir deyə düşünürəm. 24 saat holter cihazı taxılmalıdır düşünürəm. Sonra? Daha sonra da əgər... Şübhəniz var mı nədənsə? Bu uşaqdan 11 yaşında mı? Mən əslində daha ətraflı anamnez toplamaq lazımdır o uşaqdan. Qızdırma var mı, boğaz infeksiyası nə qədər olub, nə qədər sürüb. Yəni, revmatik bir anamnez var mı da, yəni belə bir şey? Revmatik anamnez düşünmürəm bu uşaqda. Düşünmürəm. Düşünürsünüz ki, bu sadə bir aritmik, başqa bir məsələ aritmik ola bilər, eləmi? Sadə bir aritmik olma ehtimalı daha yüksək. Çünki asolunun yüksək çıxması tək əlamət deyil. Çox minnətdən budur. Amma bəli başdan valiyyəm özü müddənsin, amma müraciət eləsin. Çünki arxayınlaşmaq olmaz, eləmi? Bəs ağzın buranın qaralma, göyərmə hikayəsində oxudur. Bunu mənə özüm soruşmaq istəyirdim ki, hər ağzının kənarı, dodağı, göyərən, ürək xəstəsidir uşaqlarda. Bu, bizə keçmişdən qalan bir şeydir, ağız bucağında göyərmə. Amma bəzi şeylər bilmək vacibdir. Çünki çikli qanı daşıyan damarlar, yuxarı ağız bucağında sətə, dəriyə daha yaxın yerləşir. Uşaq gücənəndə, ağlayanda ürəyə qanın doluşu zəifləyir və venoz sistem başlayır genişlənməyə. Bu bölgədə olan venoz sistem, çikli qanı daşıyan damarlar genişlənərək həmin bölgədə sət dəriyə yaxınlaşır və bir göyərmə, bir tabi ağzın kənarlarında bu hissədə göyərmə olması uşaqlarda hər zaman patoloji deyil, quruluş qüsuru deyil. Amma hansılar ürək qüsurudur, yəni çox böyük ehtimal ürək qüsurudur, dodaq və dodağın içərisi ağzın yaş dərisi. Ağzın içində olan göyərmənin haradasa ən azı 95% ürək qüsuru çıxır. Aydın, demə ağız ətrafı ağzın özündən, dodaqdan qədər. Bəli, dodaqdan və içəri ağzın nəm dərisinin göyərməsi çox daha informativdir. Çox ümumiyyətən bunlar bir səhvələri yaxın, amma zənglər var da. Görək, mövzumuz, sualımız nədir? Qonağımız Vəli Bey, bu dövdür mərkəzi klinikanın, yəni kardiologiya nümunəvi olan mərkəzi klinikanın, uşaq kardiologiyasında məşğul mütəxəssisidir, anaqəm ürək qüsurlar mərkəzinin məsul şəxsidir, Türkiyədən uzman invaziv uşaq kardiologumuzdur ki, uşaq kardiologiyasına həqiqətən azıbcanda ehtiyac səngimir və bu vacib olan ehtiyacdır. Danışacaq mövzularımızı, görək sualımız nədir? Efirə suallar 012-510-8671 ilə verirsiniz. 012-492-1092 isə birbaşa mərkəz klinikalı ünsiyyət imkanınızdır. Alo, buyurun. Alo. Alo. Bəli, buyurun.
Doktor salam. Aleyküm salam, işte sizi buyurun. Doktor, ben özüm Rusya'dan başlayan. Bura geldim, ben kaynasam ölüm vaziyetindeydi. Hala bağırdılarsa bilmiyorum. Hanım, hanım biraz işten, bir rahat bir yere durun ki biz rahat işitir sizi. Böyle biraz... İlgilenebilirsiniz. Biraz yakın tutun telefon desteğini, buyurun. Alo. Değerli, indi işitirik, buyurun. Ben orada getirdim, ben haberim olmadı. Ya sama vrac ginekolo, приехала из Москвы. Baktım kaynatamı apardılar, oksigene atkazılar. Tamam, klinik adı çekmeyin, ben sıhhatten ayrılacağım. Klinik adı çekmeyin, ne fikrinizi deyin. Ha. Buyurun, bir şahınızı deyin. Siz bize meslehet verdiğiniz merkezi klinike, ben prosto orada oktaymalıyım, müsaire. Büyük kardiyologasından danışın. Evet, büyük kardiyologasından. Çok aynen. Güzel cerrahtılar, çok güzel. Kaynatamın ayaklarını kesildiler, ben onu Tremobuz'un şeyden götürmüştüm. Aydın, ya bizim mevzuat sualınız yoksa ben kısaca fikirci zahiriyle misallaşarım, olar mıydı? Size bir daha da teşekkür ederim. Evet, çok minnettarım. Siz özünüz ginekologsuz, daha kimsiniz, öyle mi? Verdi. Aydın, ya Moskova çalışırsınız, Rusya'da çalışırsınız, değil mi? Aydın oldu. Ya atanızın, kaynatanızın bu başına gelen hikayeden kısa anlattınız ki merkez klinikada doktorlarımız kardiyoloğa yardım ediyor. Çok minnettarım. Ben de size minnettarım ki bize itibar gösterdiniz. Çok sağ olun. Çok sağ olun doktor kolegamız. Zenginize göre ben kısa bir mevzumuza ait değilim. Onu da çok uzatmakta fayda görmem. Fayda oldu ki, böyle hikaye numaralar çoktu. 24 saat kardiyoloğa geçtiğim merkez klinikada. Benim 3 yakın kohumlu mesela aritmiyaya göre vaktiyle siz de çalışırdınız, başka mesele çalışsa evet. Da şimdi bir mektep koyup gelip biz de bu sayede faaliyette aritmologumuz kömeliyip vaktiyle de değerli doktor kendinden doktor Musayev benim 2 kohumlu açığı üreye ameliyat edilmişti. Yani bu benim itibar, özümün itibar ettiğim hakikaten böyle bir merkezdi ve yakınlarımızın çoğu üreye ameliyatlarına olay itibar edilmişti. Bunu kohumlarımız bilir, eşidenler bilir ve hiç vakit inanmadığım bir merkezin hekimlerini veya mütexessislerini ben təbliğ eləməmişim. Bu 10. ildir veriliş efirlidir ve vali doktor da böyle mütexessislerimizden biri. Biz o alamatları kardeşik ama istedim bir kısa görüntü var. Bu merkezi klinikanın təqdim etdiyi imkan ki var, o İsveçlədən gələn mütəxəssislər, onlarla bağlı məlumat var, onu efirə verək, bir xatırlatma olsun və sonra biz nəfəsimizi 30 saniyə dərək və söhbətimizə davam edək. 14-18 dekabr Mərkəzi Klinikanın Anadan Gəlmə Ürək Qüsurları Mərkəzində İsveçrənin məşhur Cenevra Universitetinin ürək cərrahiyyəsi və uşaq kardiologiyasının həkim briqadası uşaqlarda anadan gəlmə ürək qüsurlarının müayinə və diaqnostikasını, eyni zamanda müasir metodla qapalı və açıq ürək əməliyyatlarını icra edəcəklər. Ünvan Parlament Prospekti 76, Məlumat Mərkəzi 105 və ya 492-1092. Və doğrudan gözəl şuar edəcək mərkəz klinika, kardiyoloq gibi çox şuarların müəllifidir mərkəz klinika kardiyoloqları və burada anadan gəlmə ürək qüsurlu uşaq qalmasın, elə mi doktor? Bəli. Bunu necə həyata keçirirsiniz, necə planlaşdınız? Biz bu işi aksiya şəklində keçirdik, sentyabr ayında başladıq. Bəli. Böyük bir aksiya oldu, bütün uşaqlara bütün müayinələr minimallarla edildi və çox böyük qüsur ortaya qoyduq, hansı ki heç uşağını yoxlatmaq niyyəti olmayan ailələr belə gəldilər və çox böyük sayılara uğraşdıq. Biz qüsurların doğru yönətilməsinin niyyətindəyik. Doğru qərar verilsin, müalicə göstərişi varmı, əməliyyat göstərişi varmı. Düzdür, biz də sosial faktorları nəzərə alırıq. Azərbaycanın bir reallığı var, Azərbaycan tibbinin bir reallığı var. Amma mümkün qədər doğru yanaşmamızı istəyirik. Doğru yanaşma ailə nə etməlidir, nəyi etməlidir ya da nəyi etməməlidir kimi bir yanaşmamız. Qüsurlu uşaq qalmasın deyəndə, o devizi alanda hər kəs nə olduğunu anlasın, nə etmək lazım olduğunu anlasın. Geri qalan təbii ki, ailə ilə bərabər qərar veririk. Bəzi faktorlar o zaman işin içinə girir. Amma hər kəs uşağının ürəyində olan şey haqqında tam bilgili bir məlumatı olsun. Aydın doktor, bəs fetal dövrdən müayinə, exokardiografiya necə? Fetal, exokardiografiya... Sizdə böyük qadın mərkəzi var, ayrıca sonsuzluq mərkəzi də var. Fetal, exokardiografiya aktualdır mı? Eləyirsiniz mi? Bunları icra edirsiniz. Bizim xəstəxanamızda çox aktualdır. Demək olar, hər xırda... Nə demək olduğunu da bir cəmatı izah edək. Hamilə qadınlar da bilsinlər. Fetal, exokardiografiya ana bətnində uşağın ürəyinin müayinəsi. Ana bətnindəyikən uşağın ürəyi müayinə olunmalıdır. Bəli, buyurun. Burada riskli olan hamilələr var ki, onu ginekologlarımız tərəfindən rutin yönləndirilir. Amma ana bətnində, məsələn, uyğun vaxtda çox ciddi ürək qüsurları var ki,
ailənin onu edəcək imkanı yoxdur, ailənin onu edəcək psixi vəziyyəti yoxdur və onlar vaxtında görülürsə uşağın həyatının sonlandırılması ilə nəticələnsə daha uyğun olan variantlar var. Onların ortaya qoyulması üçün çox ağır, da olsa. Çox ağır ürək qüsurları var ki, onlarda mənəvi ağırlığı var, amma bəli, amma əgər bu uşaq normal bir uşaq etmək mümkün deyilsə, tibb qarşısında bəlli bir yaşa qədər qala bilirsə, o zaman ailəyə elə bir seçim vermək olar və yaxud ailə doğulacaq uşağın necə olacağını bilmək haqqıdır. Bir ürək qüsurlu uşaq olacaqsa, onlar əməliyyat hansı dövrdə müayinə aparmalıdır bu üçün belə deyəcəklər? Hansı yaşda hamiləri buna deyir? İdeal görüntüləmə 22 həftəsində olur. Əməliyyə 22-ci həftəsində. İdeal görüntüləmə olur. Amma 18 həftəsindən edilməyə başlayır. 18-22 həftəsi arasında tövsiyə edirik bu arada yoxlansın. Bəli. Ürək qüsuru ailədə başqa uşaq varsa, ananın yaşı çoxdursa və ana bir risk daşıyırsa, ürək qüsurlu uşaq doğma riski daşıyırsa, o zaman 16-cı həftəsindən belə baxırıq. Aha. İlkin ümumi anatomiyanın normal olub olmadığını görmək üçün 16-cı həftəsində belə müayinə edirik. Ki, benim bu insanca bunu müşahidə edə bilir də, müdaxilə edə bilmir təbii. Müdaxilələri var. Müdaxilə edəcəyəsin. Var, var. Müdaxilələr var, daha çox ritm pozğunluğu olan. Hansı ki, ana bətnində uşağın ritm pozğunluğu uşağın həyatının itirilməsinə qədər gətirib çıxara bilər, təbii tipin anasında. Ana bətnində dölün ölümündən. Bəli, dölün ölümünə səbəb ola bilər. Biz ana bətnində aritmiyaları anaya dərman verməklə müalicə elədiyimiz bir çox sayımız var, çox effektiv olduğumuz var. Təbii gecikmiş variantda gəlib də kömək edə bilmədiklərimiz də olub. Onun üçün bir xüsusi bilgiləndirmə lazımdır. Ana bətnində uşağın ürək döyüntülərinin sayı və ritmikliyi çox önəmlidir. Bizdən fərqli olaraq ana bətnində uşaq fiziologiyası ürək döyüntünün sayına görə özünü tarazlayır. Bizdə ürəyin yığılma gücü, ürəkdə dolaşan həcim, təzyiq dəyişir. Belə deyik də, ürəyin dəqiqəli həcmi ürək döyüntülərinin sayı ilə bir dəfədə atdığı həcmə bərabər, həcmin bir-birinə vurulmasına bərabərdir. Amma uşaqlarda ürək döyüntüsündən asılı bir kardiyak output var. Ona görə ürək döyüntüsü çox önəmlidir. Və müdaxilə dediyimiz dərmanla medikal müdaxilə edirik. Dünyada var, bəzi ölkələrdə var ana bətn uşaq ürəyinə müdaxilə, giriş müdaxilələr, invaziv müdaxilələr mümkündür. Azərbaycanda bugünə qədər edilməyib, edilməsini mümkündüyünü istəyirik və o haqda bəzi işlərimiz var. Artıq buna da bu istiqamətdə fəaliyyət başlayır. Etmək olar əslində, amma dünyada nadir icra olunan əməliyyatlar. Dünyada da nadir icra olunan əməliyyatlardır, bəli. Aydın, çox minnətdarım doktor. Yəni təsəvvür etsiniz, ana bətnində dölün də ürəyinə müdaxilə etmək mümkündür və bu bugünkü Azərbaycan reallığında planlaşdırılır deyək də. Bəli. Və növbəti pasiyenti efirə qoşmazdan əvvəl söyləyim, baxın, mərkəzi klinikada doktor dedi ki, bəzən kömək edə bilmirik. Mən bayaq klinikaya bir dəyəsiydim, bir görüşməliydim. Mərkəzi klinikaya dəydim, çıxdım ev efirdən qabaq, görüşürdü, orada bizim doktorlarla bir bazı görüşümüz var idi qısa. Və qısa çıxanda bir şahid oldum ki, ölüm hadisəsinin şahidi oldum. Bəli. Sözünün canı var. Sözünün canı nədir? Bəzən mən qulağım da çalıb eşitmişəm ki, mərkəzi klinikada ölüm hadisəsinin sayı çoxluğu haqqında yalançı şahidlər dolaşır. Bu şahidlərin səbəbi odur ki, baxın, mərkəzi klinika uşaq kardiologiyasında, ginekologiyada, uşaq reanimasiyasında, böyrək reanimasiyasında, travmatoloji ortopediya reanimasiyada, neurocərrahi reanimasiyada ən son ümidgahdır Azərbaycanda. Həqiqətən elədir. Yəni bunu şişirilmiş məlumat deyil bu. Və bu mənada da ağır halda 10 nəfər xəstə gəlsə təbii ki, onun içində ölənlərin sayı çox görünə bilər, dünyasını dəyişənlərin sayı çox görünə bilər. Amma bu digər müsbət tərəf nədir? Mərkəzi klinikanın həkimlərimiz tərəfindən də son ümid yeri kimi qəbul olunan mərkəzləri var. Və bunu bilməyiniz vacib. Onlardan biri də uşaq kardiologiyasıdır, mən bildiyim və uşaq reanimasiya sahəsidir. Keçən dəfə biz ötən verişlərin birində doktorlarımızın biri ilə, yəni Əzim müəllim Nağdəliyevlə burada şiş elədik, dəyəri bizim müəllimimiz olubdur, vaxtilə çoxdan tanıdığımız. Onu da buradan salmayıram. Mərkəz klinikada qonağımız Vəli Behbudovdur, uşaq kardiologudur və suallarımız da onadır. Yəni, mərkəzi klinikada həqiqətən də ən müasir əməliyyatlar üçün müraciət eləmək imkanınız var. Və bu gün Azərbaycanda belə ürək mərkəzləri olan halda siz sanki Avropada, Amerikada və digər ölkələrdə ürək əməliyyatları icra etdirmiş olursunuz. Bu cümlələri kimsə neqativ yanaşa bilər, özü bilər. Mən bu cümləri tam ürəklə deyirəm, şəxsən inandığım mərkəz kimi bunu təbliğ eləməyə özümə borc bilirəm. Fikirləşsiniz, hər bir mərkəzin bu cür təbliğatında tərəfdarı deyiləm. Əgər bizim verilişləri davamlı izləsəniz, hətta olur ki, mütəxəssisin aktiv təbliğatını aparsam da mərkəz haqqında, klinik haqqında bu qədər xoş sözlər deməyin tərəfdarı olmuram. Bu ayrı hekayə.
Növbəti sualı işləyək. Alo, buyurun. Alo. Alo. Bəli, buyurun, işləyək sizi. Salam, əleyküm, doktor. Əleyküm, salam. Salam edəm, doktor da salam edəm. Çox sağ olun, buyurun. Doktor, mən övrəmizin 8 yaşı var. Bəli. O ürəyin üstündən 2 tərə qabırda əyli ürəyətlərə çox həkimə də göstərmişik. Bir dərs deyək ki, yekələndə ziyanı verə bilər, dərs deyək ki, ziyanı vermə bilər. Ondan biz narahat olun, görmə o bir gələdənə bir problem yaradır, yoxsa yox. Sualım var sizə. Döş sümüyü dediyimiz tam ortada like şəklində olan sümüyümüzdə də çökmə var mı, yoxsa yalnız qabırğalarda? Yox, yox, doktor, sinədə də çökmə var. Sinədə çökmə var? Bəli, bəli. Çökmənin dərəcə olaraq dərəcələndirən olubmu, yoxsa hansı dərəcədə? Hansı dərəcədə bir çökmə olduğunu dərəcələndirən olub mu indiyə qədər? Qardaşın deyiblər mi sizə? Yüngül mü deyiblər, orta mı, ağır mı, bir şey deyiblər mi sizə? Yox, ağır deyiblər, doktor ağır deyiblər. Ağır çökmə. Onurğada bir əyrilik var mı? Bəli, bəli. Bir tərəf, həmən o qabıda, əyri tərəf qabıda var, doktor. Bəli, bəli. O tərəfdə çiyin belə çökür aşağı. Tamam, aydındır. Sual var mı doktor? Yox, başqa sualım yox. Aydındır. Çox sağ olun, sualınıza görə gəlin cavabı eşidək. Döş qəfəsində çökmələr və onurğalarda əyriliyi olan uşaqlarda düzdür, ürək problemləri yaşana bilir, yaşanma ehtimalı var. Bu ürək problemləri çox vaxt qapaqlarla yaşayırıq. Qapaqlarda çökmə, qapaqlarda əyilmə, sallanma dediyimiz rast gəlinəcək bir şeydir. Ürəyin yerini, formasını dəyişməsi, ürəyə olan, kənardan olan təziklə ürəkdə bəzi fiziologiyasının, ürəyin öz işləmə mexanizmlərinə bir miqdar təsir edir. Bu, hansı yaşda təsir edir? Təbii ki, bunların baxılması lazımdır. Bunların ekokardiografi edilməsi mütləqdir bu uşaqların. Əgər ürəkdə önəmli bir qapaq qaçırması yoxdursa, bir ritm problemi əmələ gəlməyibsə, ürəyin işləməsi ilə əlaqəli ciddi bir problem yaşanmırsa, gözlənilər, amma yaşama ehtimalı var təbii ki. Uşaq tam yetkin yaşa çatmayana qədər elə bir ehtimal davam edir. Biraz daha ətraflı müayinələrdən keçməsini istəyərəm. Bir də bəzi şeylər var, onların da tamamlanması lazımdır deyə düşünürəm. Ürəyə problem edə bilər. Sinədə və onurğada olan ciddi əyriliklər, ciddi çökmələr ürəyə kənardan fiziki təsirinə görə yoxlayıb demək olur da dəqiq demək, doktor, yoxsa necə? Ürəyin müayinəsi edilsə, ürəyə bir təsir var mı, yoxmu, bəlli olar. Aydın, bəni proqnoz da vermək olar. Proqnoz da vermək olar. Sonra nə baş görə bilər, bunu valideynə bilsin. Bəni konkret yoxlatdırıb da daha dəqiq məlumat ala bilərsə, amma təhlükə biraz var. Var, bəli, ürək tərəfdən var. Çox minnətdirəm. Gələk mən sual vermək istədiyim suallara. Ürək qapalı əməliyyatlarda, ürək damar daxili əməliyyatlar nəyi və hansı qüsurlar üçün icra edirsiniz? Qapalı əməliyyatların qapalı əməliyyatlar nisbətən daha ailələr tərəfindən rahat seçilən tip əməliyyatlardır, invaziv əməliyyatlar dediyimiz. Biz yeni doğulmuş günü belə, yarımçıq doğulmuş, yeni doğulmuş günü belə, 2 gün onun altında belə etmişik əməliyyatlar. Uşaqlarda daha çox kritik olan ürək qüsurları var ki, uşaq doğulur, ilk bir həftəsində müdaxilə edilməsə yaşaması mümkün hala gəlmir. Onlardan başlayaq, kritik qapaq darlıqlarıdır, ürəkdə deşik hesabına, deşik olması, yaşaması mümkün olmayan ürək qüsurlarıdır. Orada bir deşiyin açılması, bir boru var, betalaxacaq dediyimiz içinə stentin yerləşdirilməsi, septostomiya və kritik qapaqlarda qapaq plastikaları. Səhv etmirəmsə, ilk dəfə perforasiyanı da biz etmişik, mən etmişəm mərkəz klinikada. Qapaq heç yox idi, deşilib yeni qapaq açılması və ardından balon plastikası. Yeni doğmuş dövrünün özünün xüsusiyyətli əməliyyat xüsusiyyətləri var ki, edilməsə mümkün deyil yaşaması. Amma 18 yaşına qədər, hətta daha böyük yaşlarda da qapalı əməliyyatların edilməsi mümkündür. Ürəkdə olan deşiklərin bağlanması, darlıqların açılması, damarlara müdaxilə stentlə və ya balonla. Bu müdaxilələr mümkündür, invaziv müdaxilələr. Damar haradan, bu da arteriyasına mı girir? Uşaqlarda, bəli, o böyüklərdə bəlkə bəzən soruşur xəstələr, əldən mi girirsiniz, doktor? Uşaqların damar ölçüləri fərqli olduğu üçün ayaqda olan arteriya və venadan, göbəkdən də yol seçilə bilər, etdiyimiz də olub, göbək venasından girib müdaxilə etmək mümkündür. Hansı halda artıq ürəyi açmaq lazımdır? O halda ki... Açıq ürəyə bu halda ki... Məsələn, bir uşağın bir neçə qüsuru var, biri və ya ikisi qapalı yolda edilməsi mümkündür, amma birinə görə nə zamansa açılacaq bu uşaq.
Belə yerlərdə biraz daha qərar biraz daha vicdanlı olmalıdır. Elə edilsin kimi bir şey yoxdur. Uşağın gələcəyi düşünülməlidir. Bu halda açıq cərrahi seçim edilə bilər. Elə bir sürlər var ki, bunun qapalı edilməsi dünyada mümkün deyil. Məsələn, bir deşik bağlayacaqsa, bizim o bağlamaq üçün zontik deyirik. İstifadə edəcəyimiz zontikin tutunacaq bir yeri olmalıdır. Əgər ürəkdəki deşik tam aşağıdan və ya yuxarıdan, məsələn, qulaq çıxarasında başlayırsa, bunun bağlanması mümkünsüz hala gəlir. Təbii, açıq cərrahisiz olmaz. İnvaziv cərrahiyyə işin bir hissəsini qaldırır, amma açıq cərrahiyyə hər zaman ehtiyac tərəfimizdir. Çox minnətdarım. Gəlin onda bir baxdığımız əlamətlərə qayıdaq. Baxın, valideyn, belə qüsurlar var ki, o da bilinmir və ya bilinirsə belə valideyn fikir verməyə bilər. Nəyə fikir versin? Yeni doğulmuşda, müəyyən yaşlarda, uşaqlarda ürək qüsuruna hansı əlamətləri? La aramla deyək, bax, göyərmə daxil biz nişan verə bilər valideynə ki, bax, getmələm ürək həkimi, uşaq kardiyoloq baxsın. Ürək qüsurlarını mən həmişə bu cür ailəyə də bir izah edirəm. Göyərməli və göyərməsizlər var. Göyərməli onsuz da özünü bir özə verəcək. Ailənin tibbi salada olmasa da göyərməni görəcək. Bəli. Bir əlamətimiz göyərmədir. Küylü və küysüz ürək qüsurları bölünərsə, küyün eşidilməsi, ana heç xüsusi bir stetoskopla qulaq asmağa ehtiyac yoxdur. Ana uşağını qucaqlayanda belə ürəkdə bir xoşa gəlməz küyün olması, bu da bir əlamətdir. Bəli. Uşağın klinik əlamətlərindən tez yorulması çox vacibdir. Vacib bir əlamətdir. Uşağın özündən getməsi, bayılması çox vacib bir klinik əlamətdir. Uşaqda sinədə ağrının olması, çəki almasının, inkişaf etməsinin çətinləşməsi, tez-tez alt tənəffüs yolu xəstəlikləri ilə xəstələnməsi çox kritik önəmə sahib olan klinik əlamətlərdir. Və bəzən tipik olmayan şikayətlər də altından ürək qüsuru çıxa bilir. Məsələn, uşağın hərəkətlə və ya heç bir şeylə əlaqəli olmayan sinə ağrısı döş qəfəsində iynə batır kimi, cücə tişləyir kimi bir tarif edir, ağrı tarif edir. Hansı ki, birinci nevropatologa gedirlər, hər şey normal, kardioloji də bir əlamət yoxdur, uşaq qaçır oynayır, baxırıq ki, ciddi bir qapaq çökməsi var, mitra qapağında ciddi bir çökmə var, orta dərəcə bir qapaq qaçırması var, amma uşağın heç bir klinik şikayəti yoxdur. Bəzi ürək deşikləri də var ki, bu xüsusi vurgulamaq istəyirəm. Çox böyük yaşları qədər heç bir əlamət vermir, amma əlaməti verdiyi zaman 18, 19, 20, 25 yaşında iş-işdən keçmiş olur. Bunları düşünsək, rutin əslində bir dəfə bütün uşaqların baxılması çox şiddətlə tövsiyə etdiyimiz bir şeydir. Yəni, heç bir əlamət olmaya bilər. Təbii, heç bir əlamət olmaya bilər. Ona görə uşaqlar, övladlarınızı bir dəfə olsun ürəyini yoxlatdırmaqla bağlı düşünün. Yəni, bunu qərar verin. Eləmi, doktor? Eləmi? Bəli, çox şiddətli tövsiyəmizdir bu bizim. Və demək ki, bir məsələn elanı yenə verim, çünki məsələn bütün o tamaşaçılarımızın məlumatı olsun, Mərkəz Klinika bu həftə sonu sizə gələn həftənin birinci günə qədər bir imkan təqdim edir. Bu imkan təqdim olunur valideynlərə, ürək qüsuru olan övladları başda olmaqla, bu uşaqlara, daha doğrusu ürək qüsuru olan uşaqlara. Nədir bu imkan? 14-ü, 15-i, 16-sı, 17-si və 18-i dekabr tarixlərində bu həftənin sonundan başlayaraq, daha doğrusu belə çıxır ki, sabahdan başlayaraq, bəli, bu müayinələr başlayır və əməliyyatlar 16-sından başlayır. Əməliyyatlarımız 16-sından başlayır. 16-sından, müayinələr sabahdan başlayır, 14 dekabr daxil. Cenevrə Universitetinin ürək cərrahiyyəsi və uşaq kardiologiyası şöbəsinin həkimləri, həkim briqadası uşaqlarda anadan gəlmə ürək qüsurlarının həm müayinə diaqnostikası, eyni zamanda müasir metodu, həm açıq, həm qapalı ürək əməliyyatları. Elə fikirləşin ki, övladınızı İsveçləyə aparıb müayinə etdirmiş kimi olursunuz. Həqiqətən də bu, məncə, vacib məlumatdır. Bilməyənlər bilsin və yaxınlarınızda ürək qüsuru olan, problemi olan valideynlər varsa onlara çatdırın. Bu belə. Və Mərkəz Klinikanın 105-492-1092 məlumat nömrələri ixtiyarınızdadır ünsiyyət qurmaq üçün. Qayıq, Vəli müəllim, sizin bu suallara, bu demək ki, ürək müayinəsi ilə bağlı standartlar var da. Uşaqlarda, bax, bir görürsün, valideyn gedib həkimə, sovet dönəmindən qalma məqamlar var. Məsələn, fonendoskopla qulaq asıb, EKG eləyib yola salıblar. Uşağın ürəyi rutin müayinəsi olsun, məqsədli bu qüsur axtarıqsa necə təşkil olunmalı müayinə? Yəni, standart nədir? Çox gözəl vurğuladınız. Əslində, çox sevə-sevə danışmaq istədiyim bir mövzudur. Birinci, uşaq kardiologiyası anamnezdən başlayar. Amma biz anamnez dediyimiz... Anamnez nəyə deyirik? Onu da açıqlayıq. Anamnez xəstənin hekayəsi. Bəli. Amma bunun çox diqqətli dinlənməsi lazımdır. Çox xırda məqamları soruşmaq lazımdır. Məsələn, kiçik bir kənara çıxmayayım. Xəstə olub ki, bayılma şikayət olub. İki saatlıq sorğu-sualdan sonra onun ürək olduğunu düşünmüşəm. Şikayətini dinləmək, uşağın nəbizlərini ölçmək, dörd ətraf təzyiqini ölçmək, uşaq kardiologiyasını bazalıdır.
Və dörd ətrafın təzyiqini ölçmək. Bəli, bizdə bütün qolları, həm qollardan, həm ayaqlardan təzyiqin ölçülməsi vacibdir bizim üçün. Ekokardiografiya vurğulamaq istəyirəm, ürəyin quruluşunu göstərir və bəzi funksional sistemli standartdır bu işdə də. Amma məsələn, bir kardioqramanın verdiyi əlamət verdiyi məlumatın 10%-ni verə bilməz. Demə hər ikisinin öz yeri var. Hər ikisinin vacibliyi var. Bəli. Uşağın doğru dinləndi, digər müayinə üsulları, fiziki müayinələr edildi. Eko və kardioqrama ilə bazalı bitir. Əsaslar bunlardır. Amma bunun üzərində əlavə gördüyü bir şey və ya düşündüyü bir şey varsa, daha irəli araşdırmalar etmə məcburiyyəti var. Gəlin bir də deyək onların. Birinci soru-sualdır. Soru-sual. Hər kiçik əlamətə həkim fikir verməlidir. İkinci, nəbizlərin əllənməsi, tərəflərin sayılması və ürəyin auskultasiyası, dinlənməsi. Nəbizin sayılması, ürəyin dinlənməsi və dörd ətrafdan maraqlıdır uşaqlarda sağ sol qol və sağ sol ayaqdan da təzyiq ölçülməlidir, eləmişdir? Bəli, bəli, bəli. O da arteriyalar istifadə olunacaq, ölçüləcək. Orada bəli. Və ekokardiografiya və elektrokardiografiya ilə aha, ekokardiografiya və elektrokardiografiya. EKG. İşin birinci səsi burada bura qədər aparılmalıdır, rutin bütün uşaqlardan. Yəni əgər övladınızı ürək həkiminə, uşaq kardiyonu aparmışsınızsa bunlar mütləq yoxlanmalıdır, dedi doktorumuz, bunları yada saxlayaq. Deməli, sual cavabdan sonra ürək fondoskopla dinlənəcək, o valideynlər bilsinlər bunu. Bəli. Dinlənəndən sonra ürək nəbz sayılmalıdır. Nəbz sayılır və deməli 4 yerdən təzyiq mütləq 4 bu vacib. Mən bunu ilk dəfə də işləyirəm açıqı. Həkim olsam da təbii sizin işin incəlikləridir. Bunlar mən bilməyə bilərəm. Uşaq kardioqramı deməli 4 yerdən təzyiq ölçüləcək. Həm 2 qoldan, həm 2 ayaqdan. Sonra ekokardiografiya və elektrokardiografiya müayinəsi hər ikisi aparılmalı. Rutin burada standartımız da var əslində. Nəbzlər ölçüləndə uşağa pulsoksimetr avtomatik barmağına taxılır. Öz ölçür. O saturasiya qan oksigen miqdarı da bizdə bütün eko raporlarımızın belə hamısında o göstərilmə şərti ilə qan oksigen miqdarı mütləq şəkildə göstərilməlidir. Çox az vaxtımız qalır mən bildiyimə görə. Yəqin ki bir 3 dəqiqə vaxtınız qaldı. Demək istədiyiniz deyə bilməliniz veriş ərzində fikirlər varsa buyurun. Bu 3 dəqiqə sizindir. Əslində bəzi bizi çox üzən, çox belə sıxıntıya soxan bir məqamlar var. Ailələrin tam bilgili olmamaları və yanlış ürək küsurlu uşaqların yanlış düşüncə ilə aparılması. Bəzən bu 2 ay sonra gəlməlidir mütləq, amma ailə onun vacibiyyətini anlamır. Bəzən narahat olacaq bir şey yoxdur, getsin böyük yaşlarda bir dəfə getsin, ailə 3 ayda bir götürür, gəlir ki, doktoruma baxın görün bir şey oldu mu, olmadı mı? Həkimi seçməlidir və həkimi inanmalıdır. Çünki bizim köhnə olan fikirlərimiz var, bizim qonşudan eşitdiyimiz fikirlər var. Məsələn, 4-5 mm deşik var ki, insan 300 il yaşasa bir problem etməz. 4-5 mm-lik də defekt var ki, uşağın 6 ayına qədər əməliyyat edilməsinin vacibliyini göstərər. Bu haqda bəzən qıraqdan alma fikirlərimiz var. Qeyri tibb sektorlarından qonşu dediyimiz faktorlar məsələn. Bu zaman ailələrin qərarlı olmağını, inanmalarını istəyirəm. Bir də arzum odur ki, yanlış yöndə şey olmasın. Bəzən çox xırda səhvlərdən uşaqların itirildiyinə şahid oluruq. Bunu adamı çox ciddi üzən bir şeydir. Bu da bilgi zəifliyindən irəli gəlir deyə düşünürəm. Necə bilik ya? Qısa nədən itirilə bilərmişsin? Məlumatları azdır. Vaxtında getmirlər. Bəzən internetdən yanlış olaraq oxuyurlar. Məsələn, qulaq çıxara çəpərin elə forması, defektinin elə forması var ki, heç vaxt əməliyyat olmaz, amma elə forması var ki, mütləq filan yaşda əməliyyat olmalıdır. Bu açıb qulaq çıxara çəpər defektindən oxuyarsa, orada bir məqalə oxuyarsa. Hə, internetdən yanlış oxuyarsınız. Bəli, yanlış alma ehtimalları çox yüksəkdir və bunun dəfələrlə şahid olmuşuq. Xəstə uşaq həyatını itirir, bəli, eləmi? Bəli, ciddi problemlərlə nəticələnən şeylər var. Ürək sözlərim o idi. Kəşk ki, olar olmasın, kəşk ki, doğru bir istiqamətlənmə ola bilsin. Aydın, çox minnətdaram və həqiqətən də mərkəzi klinikada əsası qoyulandan açılacaq. İldir o cığırın davamçılarından biri buradadır. Müasir kardiologiyanın təmsilçiləri cığırı və müasir uşaq kardiologiyasının təmsilçisi, damar daxili əməliyyatları icra edə bilən Vəli doktor, Vəli Behbudov bugün qonağımız oldu. Vəli doktor, çox sağ olun. Sağ olun. Mən çox uca səslə mərkəzi klinik haqqında müsbət sözlər dediyim və hər dəfə deməyə davam edəcəm. Çünki təkcə mütəxəssislər yox, təhsilat tərəfdən də və müasirlik tərəfdən də öndə olan mərkəzlərimizdəndir. İki nömrəni görürsünüz. 105 və 492, 1092 ixtiyarımızdadır həmişə. Bir imkan da verir ki, Cenevrədən, İsveçrədən ürək cərrahları, uşaq ürək
mütəxəssislər gələcəklər 14-18 dekabr tarixlərində. Buna diqqət edin. Əziz valideynlər, lazımsa ürək qüsurları ilə bağlı müraciət edə bilərsiniz. İsveçrəli mütəxəssislərin xidmətini istifadə etmək üçün. Və saat ünvanında gördüyünüz mərkəzi klinikanın bir dairəcə özüm mənə müraciət etmək istəyən deməli, pasiyentlər üçün yaş 18-dən yuxarı 070-270-46-48 nömrəsi ilə nevrozların müalicəsi üçün müraciət edə bilərsiniz. Bir həkim psixoterapevt kimi ixtiyarınızdayım, xidmətinizdəyim. Sonda həm bizim Vəli doktorun adından, həm öz adından, bütün ekspertlərimiz adından hər bir tamaşaçımıza, xüsusilə övladlara, uşaqlara xoşbəxt və sağlam olmağı arzu edirəm. Sağ olun.